Esselamu Aleyküm. Sizlərə binanın ətək tinlərinin bitum və tol ilə nəmişlik əleyhinə izolyasiya vurulması prosesini təqdim edirəm. Bəzi tikililərdə bu kimi izolyasiyalara o qədər də əhəmiyyət vermirlər. Sonradan isə bunun peşmançılığını çəkirlər. Çünki tikilinin fasadı işlənməmişdən əvvəl diblər izolyasiya edilmədikdə nə qədər maillik olsa da su sızması və islanma nəticəsində evin iç divarlarında nəmişlik olur və getdikcə kiflənir ki, bu da təmirə çox zərər vurur. Evin daxili divar kağızlarının kiflənib qopmasına və ya boyasının ovulub tökülməsinə gətirib çıxarır. Bu kimi problemlərlə qarşılaşmamaq üçün evlərinizi vaxtında izolyasiya etdirin. Bax, gördüyünüz bu bitum çəkilir bura, sonra da bu tol vurulur. Divar dibləri, evin ətəkləri artıq izolyasiya olundu. Buradan evə su sızması və ya nəmişlik verməsinin qarşısı alındı.